Dostlar salam. Hər vaxtınız xeyir olsun. Görürsünüz, qəşəng bir dənə torpağımız satışa çıxıb. Məktəbə yaxın, yola yaxın, suya yaxın, qaza yaxın, qaz dirəklərinə yaxın, yəni qaz xəttinə yaxın. Dostlar, bağımız bax buradır, qəşəng bir yerdə yerləşir. Məktəbə yaxın, infrastruktura yaxın yerdə yerləşir. Hardasa təxmini yoldan bir 50 metr Quruntava yolu, asfaltdan bir 50 metr, 100 metr Quruntava yola daxil oluruq. Bağımız bax burada ata-baba fındıq ağaclarıdır. Dokumentallı bağımızın 25 sot ərazisi var. 25 sot ərazisi var. Dokumentlər də qaydasındadır, yəni sənədlər qaydasındadır. İstəyən olsa əlaqə saxlasın. Ev tikmək üçün, gözəl bağ evi tikmək üçün əla bir yerdir. Qəşəng bir yerdir. Baxın, fındıq ağacları da var, meyvə ağacları da var. Qaysı ağacları da. Yəni istəsəz burada qəşəng bir yəni ev tikmək, bağ evi qurmaq olar. Səhifəmizə qoyuruq, istəyən əlaqə saxlasın. Buyurun dostlar. Yerimiz də var budur.